Böyle hoş gelmişsin, sefa getirmişsin. Ay kızım, özüm ben böyle güler yüzle gelmişsin. Çok sağ ol ayağım, çok sağ ol. Can, can. Oğlumun iyi gelmem. Düz oğlumun iyi geliyor lan. Can. Heç ne, çok sağ ol ayağına, çok sağ ol. Çok sağ ol. Ay kızım, deyirəm gün orta ne yesin? Deyirəm, anan sana pişirsin. Narahat olma, elə anam pişirib göndərib. Doğru da. Hə, bugündən də mətbəx mənniydi. Narahat olma. Ay kızım, bir şey bacarırsa. Belə də. Can et, can. Allah sənə tərbiyə verən ananın canını sağ eləsin. Amin. Ana demişkən, işdi, darıxdı, götür telefonu, nə qədər istəyirsən danış. Qurbandır sən, istəyir mənim qıybətimi elə. Sənin kimi qaynana ilə heç darıxmaq olar. Pis deyirsən, ay kızım, bax. Sən qaynananına nə tər yaxşı oldun, gələcəkdə sənin də gəldi, sən üçün yaxşı olar. Aa, deməli sən də haçansa öz qaynanama yaxşı olmasan ki, sənin qabağına mənim kimi gəlin çıxır. Düz deyirsən kızım, düz deyirsən. Kaş ki yaxşı kim belə olaydı. Amin. Gidə yine işine. Sağ olasın.